Ananas Dorian. Gündəmə biz ananas Dorian almışıq bir ananı istirdim tanıyıq, görək nə cürsüz işləri sadələdi. Bu ananas Dorian sizə ananas həvadarlarından olsanız məmulən çətindir bunun qabını soymaq və bu doğramaq ki, nə cürsüz oluyaq. Bu ananas Dorian ona xatirdir ki, bizim işimizi rahatlayırsın. İndi bizim həmkarımız burada nişan verir, nə cürsüz bundan istifadə edəcək. Bir daha bıçaq lazımdır, bir daha ananas lazımdır, bir daha ona təxtə lazımdır. Böyük olsa həynədə betərdir. Bir dəhə ki, ananas Dorian'dır. Biz bu ananası 3-2 yerdən böləcək qabaqcan, üstdəndir, bir də əşağıdan. Biz qabaqcan böyülmüşük ki, işimiz rahat dəhsinə bir. Bir daha da rahat əşağıdan böləcək sizlə. Ananasını da böldük. Vəhsət qismət qalır. İndi vəhsət qisməti görsədəcək ki, nəcəsi bununla yer-bir edir inşallah. Hə, buyurun. Bunun həvasız olsun ki, bu tiz yeri geçsin, o təqribən vəhsət qismətini intiqab edin. Ondan sonra cürsü bizə fişarla geçsin içə. Cürələ fırladacaqsınız. Fırlatıqca bu kəsir yeri aşağı. Hə, təvasız olsun, bir daha da böyük qalb, boş qalb. Bizimki o qədər böyükdür, bundan böyük də olsa böyükdür. Həm rahatsız olsun ki, bunu eləyə bilərsiniz. Kəsmə xəmi, doğrama xəmi, orada mürəttəb boş qalb içinə qoyarsınız. Bəli. Sonra düşürsünüz, düşürsünüz. Bu ananasın almasıdır. Gəldi eşiyə. Çünki doğranıbdır. Kəsbəti həldəyədir. Təhətə işçi gəlişir. Bunun qapağını çıxalacaq. Boşdan da ki, bu bizədə. Əlbəttə bizim həmkarımız qabaqdan dəsviyə getməmişdən qabaq ələn yumuşdur. Bu bir cürsü oldu. Burada ki, bir cürsüdür. Eləyə bilərsiniz. Əlbəttə bir tərəfindən şahsını kəsməyəsiniz. Bu evi ünvanı bir daha qab kimi istifadə edəyəsiniz. Meyvə tökəsiniz. Sən tutlarına girən zaten. Ki, o da bir ay yaxşəndir. Bəli. Bu da ki, bir cürsünə bölünüb deyil və sürət həvdəyəm. Çox məmnun. Gülə-gülə.